Rusiyanın Ukraynaya hücum edəcəyi tarixin yaxınlaşması ilə bağlı Qərb kəşfiyyatının yaydığı məlumatlar Kiyevin müttəfiqlərini təşvişə salıb. Almanya Prezidenti Frank-Walter Steinmeier, Parlamentin Prezidenti Bayer-Bell Bas Rusiyaya sülh çağırışı edib. Almanya Kansleri Olaf Scholz da gərginliyi azaltmaq üçün sözü gedən ölkələrə səfərə hazırlaşır. Almanya Prezidenti Frank-Walter Steinmeier Rusiyalı həmkarı Vladimir Putini rəsmi Kiyevə təzyiqləri azaltmağa çağırıb. Ukrayna sərhədində artan gərginlik fonunda dövlət başçısı Kremlə xəbərdarlıq etməyi də unutmayıb. Bildirib ki, Rusiya Ukraynaya qarşı aqresiv hərəkət edərsə, sərt sanksiyalarla üzləşəcək. Hazırda Şərqi Avropada hərbi münaqişə təhlükəsi ilə üz-üzəyik. Bunun məsuliyyətini Rusiya daşıyır. Rəsmi Kremlin sərhəddə qoşun toplaması yanlış başa düşülə bilməz. Bu, Ukraynaya təhdiddir. Lakin oradakı insanların qorxusuz, suveren yaşamaq haqları var. Heç bir ölkənin buna mani olmağa haqqı yoxdur. Buna cəhd edənlərə sərt cavab verəcəyik. Almanya, NATO və Avropa İttifaqının bir hissəsidir. Onlarsız biz birlik və azadlıqda yaşaya bilməzdik. Bunu unutmuruq. Almanya parlamentinin prezidenti Bayer-Bell Bas da Rusiya-Ukrayna gərginliyinin artmasına münasibət bildirib. Onun sözlərinə görə bu soyuq müharibədən sonra Rusiya və Qərb arasında ən böyük təhlükəsizlik böhranıdır. Bir daha müharibə olmasın. İki dünya müharibəsi biz Avropalılara dərs oldu. Biz sülh istəyirik. Sülhün qorunması, ziddiyyətlərin aradan qaldırılması və münaqişələrin sivil yolla həlli üçün hər gün çağırış edirik. Müharibə təhlükəsindən yayılmaq üçün bütün diplomatik vasitələrdən istifadə edək. Almanya kansleri Olaf Scholz isə bugün Ukraynaya səfər edəcək. Fevralın 15-də isə kansler Kiyevdən Moskvaya yola düşəcək. Rusiyanın Ukraynaya hücum edəcəyi tarixin yaxınlaşması ilə bağlı Qərb kəşfiyyatından yayılan məlumatlar fonunda Scholz gərginliyin azaldılması istiqamətində səylərini əsirgəməyəcək. Almanyanın Ukraynada iqtisadi sabitlik üçün ən çox maliyyə dəstəyi ayıran ölkə olduğunu xatırladan Scholz bundan sonra da bu işə töhfə verəcəklərini vurğulayıb. Qeyd edək ki, Almanya Ukraynanı tərk etməklə bağlı vətəndaşlarına çağırış edən ölkələr sırasındadır. Ukraynaya səfərimin ardından Moskvaya yola düşəcəm. Burada Prezident Putindən görüşəcəm. Hər iki səfərimdə Avropada sülhün qorunması yolları müzakirə ediləcək. Hazırda təhlükəsizliyimiz ciddi təhdid altındadır. Buna görə də Ukraynanın ərazi bütövlüyü və süverenliyini təhlükəyə atacaq hər hansı hərbi təcavüz qarşısında Rusiyanın sərt reaksiya və sanksiyalardan üzləşəcəyini açıq şəkildə bəyan etmək vacibdir. Avropalı və NATO-dakı həmkarlarımızla birlikdə hazırladığımız bu sanksiyaları istənilən vaxt tətbiq edə bilərik. Rəsmi Kiyev əmin ola bilər ki, zəruri hallarda biz həmrəyliyimizi nümayiş etdirəcəyik. Bu arada rəsmi Kiyev Rusiya qoşunlarının Ukrayna yaxınlığında cəmləşməsi ilə bağlı rəsmi Moskva və Viyana sənədi üzrə digər iştirakçı ölkələri təcili iclas keçirməyə çağırıb. Bu barədə Ukraynanın Xarici İşlər Naziri Dimitro Kuleba Twitter səhifəsində yazıb. Tələb Ukraynanın sərhədləri yaxınlığında hərbi fəaliyyətin təfərrüatını açıqlamaq üçün Rusiyaya göndərdiyi sorğu üzrə verilən müddətin başa çatmasından sonra səsləndirilib. Əgər Rusiya ATƏT məkanında təhlükəsizliyin bölünməzliyi ilə bağlı dediklərinə ciddi yanaşırsa, gərgin azaltmalı və hərbi şəffaflıq öhdəliklərini yerinə yetirməlidir, Kuleba qeyd edib.